Eşadam, avqustun 3-də Azərbaycan olsun bir əsgəri yenə şəhid oldu. Biz baxmayaraq ki, həmin ərazidə Rus sülh məlumların kontingenti yerləşib, lakin erməni qüvvələrinin tez-tez təxribatlarını görürük. Azərbaycan olsun hərbi qulusu gah yaralanır, gah şəhid olur. Bu proses hara qədər davam etməlidir? Allah bütün şəhidlərimizə rəhmət eləsin. Doğrudan da son günlər vəziyyətlərdən artıq gərgindir. Və bu gərginlik fonunda da növbəti əsgərimizi itirdik, növbəti şəhid verdik. Bizim şəhid qardaşımıza da yenə Allahdan rəhmət diləyirəm mən. Bildiyiniz kimi nə ermənilər, nə ruslar götürdükləri öhdəliyi yerinə yetirirlər. Rusiya bir qarantör ölkə kimi öhdəliyini yerinə yetirir. Ermənistan da bu 44 günlük müharibədən məğlub olmuş ölkə kimi götürdüyü öhdəlikləri yerinə yetirmirik. Nə 10 noyabr öhdəliyini, nə 20 yanvar öhdəliyini, ondan sonra müxtəlif yerlərdə görüşlər oldu, Moskvada oldu, Soçida oldu, ondan sonra Avropada oldu. Bütün öhdəlikləri yerinə yetirməyir. Ən əsası odur ki, erməni hərbi birləşmələri, o terrorçu dəstələr o ərazilərdən çıxarılmır. Deməli, biz nə etməliyik? Biz bu hərbi, erməni hərbi birləşmələrini o ərazidən çıxartmalıyıq. Bu, danışıq yolla olmur. Danışıq yolla olmursa da ermənilər onda başa düşdüyü dildə. Hərbi dildə onlar başa salınmalıdır. Son hadisələrdən hesab edirəm ki, biz istifadə eləməliyik. İlk növbədə haradan atəş açılıbsa da ona darmadağın olmalıdır. Rus sülh məlumları olmuş kimi olsun, o əraziyə biz hücum təşkil eləməliyik, erməniləri yerində oturtmalıyıq. Eyni zamanda antiterror əməliyyatının keçirilməsi üçün biz addım atmalıyıq. Mən düşünürəm ki, hakimiyyətin öz içərisində də antiterror əməliyyatı ilə bağlı ciddi müzakirələr gedir, hadisələrin gedişi göstərir ki, buna bir hazırlıq edir. Bu da onunla bağlıdır ki, ermənilər uzun illər bir prosesi uzatmaq istəyirlər və ermənilərin də bir də onu nəzərə alaq ki, ümumiyyətlə bir düşüncəsi var. Yəni, bu düşüncə Qarabağın Azərbaycan tərkibində qalması deyil. Qarabağın Ermənistan tərkibində olmasıdır və yaxud da bir müstəqil status qazanması. Biz bunu bilməliyik. Yəni, Paşinyan söz verdi, bir başqa söz verdi. Bu, 100 illərlə erməni siyasətinin əleyhinə getmək kimi bir şeydir. Yəni, o ermənilər heç biri qəbul etməyib. Ona görə bu reallığı qəbul etməliyik. Çıxış yolu, hərbi yolu, çıxış yolu, antiterror əməliyyatıdır. Amma bunun üçün də iri güclər var, prosesə təsir edə bilən dövlətlər var ki, bundan etiraflaşdırılmalıdır. Mən də düşünürəm ki, bizim indi elə dövrümüzdür ki, Azərbaycan maraqlı bir ölkəyə çevrilir. Bilirsiniz ki, dünya Avropanı Rusiyanın qaz asılılığından, enerji resursları asılılığından qurtarmaq istəyir. Bu məsələdə bizim mövqelərimiz üstə düşür. Amerika Birləşmiş Ştatlarının mövqelərimiz üstə düşür. Avropa Birliyinin mövqelərimiz üstə düşür. Ona görə bu deməli, vəziyyətdən də biz istifadə etməliyik. Eyni zamanda qardaş Türkiyə bu prosesdə aktiv rol oynayır. Qardaş Türkiyənin də Suriye ilə digər məsələlərlə bağlı o vəziyyətini nəzərə almalıyıq. Nəticə etibarilə qərar qəbul olunmalıdır. Qərar da antiterror əməliyyatı keçirməkdir. Eşid bəy, Müdafiə Nazirliyi görürlər özünü məhfizçilik prinsipləri altında qapıyır, cəmiyyətə geniş informasiyalar vermir. Yəni, bu sosial şəbəkələrin nöqəndədir. Əvəzində isə bu barədə yazan jurnalistlər, siyasətçilər, blogerlər ya həbs olunur, ya baş prokurorluq tərəfindən xəbərdarlıq alır. Bəs bu hara qədər davam etməlidir? Niyə Müdafiə Nazirliyi cəmiyyətə konkret açıqlamalarını, yəni cəmiyyətin baş verdiyini bildirmir? Bizim teorikdə hökumətimizin mənfi xüsusiyyəti ondan ibarətdir ki, bunları mətbuat xidməti yaxşı işləmir. İnformasiya sahəsində biz həmişə geridə qalmışıq, uduzmuşuq. 44 günlük müharibə dövründə də yadınıza salın ki, bu müharibəni işıqlandıran Azərbaycan mediası olmadı, nə də ayrı-ayrı nazirlər, bölmələr olmadı. Müdafiə Naziri informasiya şöbəsi həmin dövrdə yaxşı işlədi. O da qardaş Türkiyə ilə bir yerdə idi. Yəni, Türkiyə media məkanı Azərbaycanın üzünə açılmışdı. İndiki halda hər hansı bir hadisə baş verirsə, Müdafiə Naziri dərhal bununla bağlı açıqlama verirlər. Yəni, qaranlıq heç nə olmamalı. Çünki ölkənin daxilində həm vəziyyəti Azərbaycanın xeyrinə həll olmasını istəyənlər var, eyni zamanda 5-ci kolonna digər yerə işləyənlər var. Təbii bir şey. Ona görə Müdafiə Naziri deyək ki, açıqlama vermir, baş prokuror kimi gəldi, xəbərdarlar ilə bu çıxış yolu deyil. Çıxış yolu odur ki, əgər hər hansı bir hadisə baş verirsə, bir fakt üzrə baş prokuror dəvət eləməlidir, o faktı elan eləməlidir, bununla bağlı xəbərdarlıq eləməlidir. Yoxsa qeyri-müəyyən yox. Bu qeyri-müəyyənliklə bir seçərin ayrı olur. Mən düşünürəm ki, nəhayət istər bütövlükdə hökumətin informasiya sahəsindən baxan adamlar işi yenidən qurmalıdır.
həm Müdafiə Naziri, Baş Prokuror, digər sahələrin mətbuat xidmətləri, informasiya sahəsinə baxan adamlar yeni qaydada, yeni dövrün tələbinə uyğun işləməyi nəhayət öyrənməlidir və aşkar olmalıdır. Müdafiə Nazirliyinin yəni özünü qədər aparması cəmiyyətli vəqələr ajitasiya səbəbi olur. Məsələn, insanlar bilir, müharibə başlayır, yoxsa başlayacaq. Yəni, bir açıq ictimailə müzakirə keçirtmir, nə cəmiyyətə açıq bir informasiya vermir. Bu nəyin nəticəsi ola bilər ki, xalqı bir növ qorxu içərisində yaşatsın? Mən deməzdim yəni insanlarınız müharibədən qorxular, sadəcə bir qədər ajitasiya içərisində yaratsın. Bu ajitasiyanın olması təbiidir, yalnız Müdafiə Nazirliyinə bağlı məsələ deyil. Çünki Ermənilər öhdəliyi yerinə yetirmir, bu qədər danışıqlar gedir, amma bir nəticəsi olur, ona görə bir gərginlik yaradır. Bizim əhalimiz də istəyir ki, problem tez çözülsün, açıq, vəziyyət budur. Amma biz də bu məsələlərə həm də səbirlə, təmkinlə yanaşmağı öyrənməliyik. Ona görə deyirəm ki, əgər təmaslar olsa, danışıqlar olsa, açıqlamalar verirsə, bu qədər gərginlik olmaz. Bax, problem bundadır. Yoxsa dünyanı bilirsiniz ki, misal üçün, Tayvan məsələsi, bax, dünəndən bəri gündəmiz əbdəyir. Düzdür, Çin böyük bir dövlətdir. Milyard yarımın əhalisi var. 23 milyon da Tayvan əhalisi var. Eyni millətdə bunu. Məsələ, Çin istəsə onu verə bir gün içərisində həzm rabidən keçir. Amma gözü dünya qoydu. Azərbaycanda da vəziyyət belədir. Biz xalqəndi digər ətraf bölgələri nəzarətində keçirmək istəyirik, amma dünyanın biri bunun etirazı var. Yəni, dünyanın belə təşkil edir, belə ki, ermənilər qalsın orada, yaşasın orada. Qalsın, yaşasın deməklə deyil. Bizim ermənilər bir yaşayışımız mümkün deyil. Biz onları bir yaşaya bilmərik. Yəni, bizim millətimizin qanını tökən, bizə qarşı müharibə cinayətləri, insanlıq əleyhinə cinayət törədən kimlərlə bir yerdə yaşayamadır. Yəni, biz bunu açıq deməliyik. Amma vəziyyəti həll eləmək üçün də bütün maraqlı tərəflər kimlər bunları neytrallaşdırmalıyıq. Son anda antiterror əməliyyatı keçiriləcək. Ayrıca Azərbaycanın ayrıca çoxu yox. Eşan Ömeri ki, izləyirsiniz sosial şəbəkələrdə və bir sıra İranlı ekspertlərin yəni siyasətçilərin açıqlamalarını. Hazırda İran-Azərbaycan münasibətlərini siz necə dəyərləndirirsiniz? Hansı ki, bir kitab yayıldı, bu kitabın fonunda bir növ atışmalar başladı, iki dövlət arasında bir rəsmi atışmalar başladı. Fikrinizcə, bu müharibənin, yəni ki, Qarabağda antiterror əməliyyatının aparılması, vətənasib bir müharibənin aparılmasında İran neçə olan Azərbaycan nə dərəcə olub gəbiləcək? İran faktiki Azərbaycana qarşı düşmən münasibət sərgiləyir. Heç kəsə sirr deyil ki, İran müharibə dövründə də müharibədən əvvəl də Ermənistan tərəfində durur. Yəni, bir mənalı budur, belədir. İran qonşu dövlətdir, böyük dövlətdir. İranda bizim 40 milyon soydaşımız yaşayır. Bunu da çox yaşayır. İranda yaşayanlar onlar da bilməlidir və İran yönətimi də bilməlidir. İran hakimiyyət dairələri də bunu bilməlidir. Ki, əgər Azərbaycana qarşı bu qədər baskı, təzyiq olursa, təbii ki, biz də orada yaşayan Azərbaycanların mövcudluğundan istifadə eləməliyik və istifadə edəcəyik. Ayrıca rol yoxdur. İran bu son hadisələrdə də bütün dünya çəkilib Ermənistanın açıq-aşkar müdafiə edən İranlı. İranın mənfi xüsusiyyəti ondan ibarətdir ki, onlar hələ də bu bölgəni özlərinin bir vilayəti hesab edir. Həzm edə bilmirlər, Azərbaycanın müstəqilliyini həzm edə bilmirlər. Amma İran adlı dövlət, onun hakimiyyətdə olan arası çox yaxşı bilsin ki, 1925-ci ilə qədər bu bölgədə, bu coğrafiyada hakimiyyətdə olan türkülər olub. Azərbaycan türkülər uzun müddət həm İran coğrafiyasından nəzarət edib, onların rəhbərləri də bizimkilər olub. İndi dövr zaman gəlir, müəyyən bir, bu indiyə bir dövrdür, deyək ki, Fars ideologiyasının hökm sürdüyü bir dövrdür. Təbii ki, İran agentura şəbəkəsində işləyir Azərbaycan daxilində, çox çirkin işlərlə məşğullar, ayrı-ayrı sahələrdə bunlar, deməli ki, müəyyən gərginlik yaratmalıdır, cəhdlər ediblər, dəfələrlə olub. İran agentura şəbəkəsində işləyən xeyri qisim adamlar tutulub, indi də bunlara qarşı sərt tədbir görməlidir. Beşinci qalın biri də İrandır. İran da yerini həddini bilməlidir. Yəni, biz İranla döyüşmək, vuruşmaq niyyətində deyilik, düşməkçi eləmək niyyətində deyilik. Biz İranla da dinç yanaşı, yaşama prinsipinə üstün tuturuq. Amma bizə təziklər İran tərəfdən olur. İndiki dövrdə də yenə də bax, bu İran hədə qorxu da gəldi, heç bir şeyə nail ola bilmədi. Azərbaycan, bilirsiniz ki, indi artıq meydanda təkdir, qardaş Türkiyəni bir yerdə hərəkət edir. Türkiyə ilə Azərbaycan bir yerdə hərəkət edilməsi, Türk dövlətlər təşkilatının yaradılması, böyüməsi, Azərbaycan, İsraillə, Pakistanla, digər ölkələrlə normal münasibətlər olması təbii ki, İranı qıcıqlandırır. Amma hər halda o İran mollaların yerini həddini bilməlidir. Onlar dindən danışır, dindən danışmaq haqları yoxdur. Çünki məscidləri dağdan, məscidlərə donuz bağlayan ermənilərlə onlar bir oyun içindədirlər, ermənilərə himayədarlıq edirlər. Ona görə İrandakı bu rejim də bizim dinimizdən də öz hakimiyyətini qoruyub saxlamaq üçün bir vasitə kimi istifadə edir. Kim də dinlə vasitə kimi istifadə edirsə,
Kim həqiqi dini kənara qoyub, bu dini bir vasitəyə çevirsə, alıb ona da lənət eləsin və onlara da lənət düşür.